Salam dostlar, bugün sizə Montaldan bir ətir haqqında danışacağım. Bu ətirin, yəni bu ətir seçiminin digər ətir seçimlərindən, digər videodakı seçimlərdən fərqi odur ki, bu dəfə ətiri siz seçmisiniz. Instagramda story-də iki ətir paylaşmışdım. Onlardan biri Montal idi, biri isə Dior Homme Cologne. Sual vermişdim ki, hansı haqqında daha çox sizə maraqlıları danışmaq. Siz isə Montal Black Oud'u seçdiniz. Əslində mənim Montal'dan heç bir ətir demək olar ki, xoşuma gəlmir. Sadəcə olaraq Intense Coffee və Black Oud'dan başqa. Nəyə görə? Çünki Montal firmasının təsisçisi, həmçinin Monstera'nın Pierre Montal az qala gündə 3 dəfə yeməkdən sonra səhər, günorta, axşam ətir düzəldir. Musk Oud, nə bilim, Silver Oud, Black Oud, Rose Oud, Oud, Lavaşda Oud. Xoşum gəlmir. Yəni çox ətir çıxardılar və çoxusu da səhv edirəmsə bəziləri digər ətirlərin, başqa brendlərin ətirlərinin kopyasıdır. Amma sırf Black Oud çox maraqlı ətirdir. Mənim çox xoşuma gəlir. Çünki uddu amma tünd deyil. Yəni tünd ətirdir, ətir adı ilə təqdim olunur amma elə də tünd deyil. Elə də açıq deyil, nə də şirin deyil. Tərkibində gül var. Yəni qızıl gül var amma gülab deyil. Bu bizim bildiyimiz məsəl üçün tutaq ki, Taif qızıl gülü var, Bolqar qızıl gülü var, Türk qızıl gülü var və dediyim kimi o gülab qoxusu var da. Bu heç biri deyil. Mən ümumiyyətlə burada qızıl gül qoxusu hiss eləmirəm. Mən hiss eləmirəmsə o demək deyil ki, orada qızıl gül yoxdur. Bir də ən çox xoşuma gələn udun qoxusudur. Buradakı udun qoxusudur. Yəni bu ud bizim bildiyimiz o motal pendirinin qoxusunu verən o Kamboca udunun qoxusudur və yaxud da ki o tutaq ki Kilian Pure uddakı kimi his ağac qoxusudur. Bu belə çıx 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 çaşdırma. Yeri gəlmişkən, keçən dəfə də bunu belə çıxardanda bir neçə gün bundan əvvəl bu şəbzülü çıxardanda bunun itemizer-ı çıxdı belə. Çıxdı və bunun yerinə taxmaq üçün, bərkitmək üçün məcbur bir dəfə püskürtmək lazım idi. Mən də o havaya vurmadım. İsraf olmasın deyə üstümə püskürdüm. O püskürdən, bu püskürdən qardaş. Qoxusu üzərindən getmirdi. Çox qalıcıdır və bunun əsas üstünlüyü belə, əsas maraqlı tərəfi odur ki, Montallərin onları bu belə açmaq olur. Qurtardıqdan sonra içini esansla doldura bilərsiniz və yaxud da ki, o şampunlar kimi də içinə su doldurub, çox yağlıdır. Su doldurub istifadə etdiyiniz kimi bununla içini yenidən refill eləmək olur. Bu qədər. Montaldan dedim ki, başqa Intense Cafe-də qismət olsa o haqda da video çəkəcəm. Amma çox güman ki, növbəti ətirimiz Dior Homme Cologne olacaq. Belə bir vedrə ətir burada 200 milli. Bu da çox xoşuma gəlir. Bunun haqqında mütləq video çəkəcəm. Montal haqqında bir dənə də bunu deməliyəm ki, Montal tək istifadə eləməyə də bilərsiniz. Montal, yəni Black Oud, Eccentric Molecule 02-nə möhtəşəm tandem təşkil edir. Əgər istifadə eləmək istəyirsiniz, varsa sizdə belə orijinalı. İçinə biraz molekul yağını qata bilərsiniz və yaxud da ki, esans açıq parfüm olaraq alırsınız, ikisini bir yerdə qarışdırıb. Amma orada mütləq proporsiyanı tutmaq lazımdır ki, məsələn maraqlı olsa o proporsiyaya rəylərdə sual versin, cavab edəcəm. Bu qədər, təşəkkür edirəm, çox sağ olun.